Xoş gördük əziz dostlar, hər vaxtınız xeyirli olsun. Dayı gəldi, bir də Xırdalandayam yenidən. Sizə əla bir yerdə 13 mərtəbəli binanın 12-ci mərtəbəsində Xırdalanın mərkəzində super təmirli 2-nin 3-ə düzəlmə 62 kvadratlıq mənzilimizi çəkib təqdim edirik. Bax, mənzilin ilk görünüşünə baxın, bütün lüstrlarına qədər ən bahalı materiallardan istifadə olunub burada. Yəni şəxsi özü üçün təmir olunmuş bir evdir. Ev sahibi sadəcə evdəkiləri həyət evini bəyəndiyinə görə həyət evi xahiş ediblər ki, ailəsi deyib bizə həyət evi yaxşıdır. Yəni bunu sataq, həyət evinə köçək. Bax bu cür ev, yəni bu cür mənzili, bax burada mətbəx mebelinə qədər, qazına kimi, aspiratoruna kimi, sonra da bütün aksesuarlarına qədər qoyulub da. Bura gir yaşa evdir. Burada da pəncərəsi var. Gəl, o biri otaqları da göstərim. Xırdalanın mərkəzində 3 saylı məktəbin tam yaxınlığında onu da çəkib göstərəcəm. Bura yer istipoldu, bax bura giriş. Gəl qardaş, bax buradan qapı hissəsi buradır. Bax giriş qapısı buradır. Buradan giririk, istipoldu yerimiz. İstip, bax burada bir otaqdır uşaqlar üçün. Burada istipoldu yeri. Bura uşaqlar üçün nəzərdə tutulub. Lüstruna qədər qoyulub, bütün hamısı qoyulub yataq otağıdır. Deməli 1, 2, 3 dənə otaqdır. 2 yataq otağı, bir zal. Burada onun sanitar qovşağıdır. Bütün aksesuarları qoyulub. Əla təmirlidir. Xırdalanın tam mərkəzində, Bakı-Sumqayıt yolunun üstündə 13 mərtəbəli binanın 12-ci mərtəbəsi. Binanın 2 lifti var. Həyətdə böyük bir parkovkası var. Uşaqlar üçün əyləncə yeri var bu binanın. Burada bir yataq otağıdır. Yataq otağından eyvana çıxışı da var. Eyvanda yenə deyirəm, bu şəxsi özü üçün təmir olunmuş bir mənzildir. Yəni bunu ay, satım, elm elə bir şey olmaz. Bu şəxsi özü üçün təmir olunmuşdur. Sadəcə indi həyət evi fikirlərindən keçib həyət evinə köçmək istəyirlər. Bunu satıb həyət evinə. Qiymət, qiymət 89 min manat 62 kvadratlıq mənzil. Cüzi endirim olunacaq. Yəni burada endirim ay 5 min, 3 min, 10 min elə yox. Cüzi endirim olunacaq. Burada onun eyvanıdır. Bax eyvanı da kafelənib burada, metallanıb. Yeri də istipoldur. Burada işığına qədər qoyulub. Bax burada 3 nömrəli məktəb. Bax gözümüzün qabağı. Burada uşaq düşdü, rahat get məktəbə. Bağça da oradadır. Bax bax o tərəfdə bağçadır. Ora bağçası, bura məktəbi, bura yolu, arxa tərəfdə Bakı-Sumqayıt yolu, marşrutları, hər bir şərait, böyük marketlər, da bundan artıq nə istəyir? Üzü bu yana da Heydər Parkı. Rahat gedin, gəzin, gəlin. 89 min manata 62 kvadratlıq 3-ə düzəlmə mənzilimizdir. Ən bahalı materiallardan istifadə olunub. Bizə zəng edin, bizlə əlaqə saxlayın. Qiymətdə ev sahibi ilə biz sizi razılaşdırarıq inşallah. Kanalımıza abunə olun, nömrəmiz səhifədə olacaq. Sağ olun, minnətdarım izlədiyiniz üçün. Sağ olun.